Dövlət Gömrük Komitəsinin vəzifəli əməkdaşı intihar edib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti açıqlama yayıb. Bildirilir ki, hadisə iyulun 13-də qeydə alınıb. Dövlət Gömrük Komitəsinin Cənub Ərazi Baş Gömrük İdarəsinin Mobil Gömrük Şöbəsinin rəis mavini Əli Cahangirinin Astara rayonu Rüdəkənar kəndində intihar etməsi faktını təsdiq etməklə bildiririk ki, faktla bağlı Astara rayon prokurorluğunda araşdırma aparılır deyə açıqlamada deyilir.